boyunca Yevlaqda baş tutmalı tutulduğu iddia edilən toyda 13 yaşda bəy və 14 yaşda gəlin belə deyək, nikaha girdilər. Ümumiyyətlə, bu cür halların Azərbaycanda baş verməsi və mediada belə geniş təbliğ olunması sizcə gənclərimizə və vətəndaşlara hansı ziyanlar vura bilər psixoloji cəhətdən? Birincisi, bu sözsüz ki, indi bugünkü zamana uyğun olan bir addımlar deyil. Haradasa uzaqdan, köhnədən qalan bir adətlərdir, ənənələrdir. Bugünə qədər həyata keçirilir. Amma bunun bugün, artıq 2017-ci ildə, 21-ci əsrdə fəsadları böyüdü. Niyə? Çünki əgər biz Azərbaycandan danışırıqsa, bu günləri şəxsən mən deyə bilərdim ki, artıq ailə institutu bugün dağılıb. Mən buna ürəklə deyirəm ki, dağılıb, çünki ətrafımızda boşanmaları görürük, bir-birlərinə aqressiv yanaşan ailələri görürük, istər qohumların içində olsun, istər qeyri-qohumlar olsun, istər yerlilər olsunlar. İlkin mərhələdə ailələr bir-birlərinə sığınıb, bir-birlərindən qız istəyirlər, yaxud oğlanla qohum olmaq istəyirlər. Amma onların arasında müəyyən bir o krizis dövrləri var da, baş verən kimi ailələr heç dəstək olmur. Nadir halda böyünlər. Hər kəsən öz balasına dəstək olmağa başlayır. Sanki dünənləri həmən bu ailə qarşılarında duran qızı gəlib qələb eləmirdilər. Sanki həmən o birisi tərəf razılıq vermirdilər. Hər kəsən öz tərəfinə cəlb eləyir. Ay qızım gəl, səni küçədə tapmamışam, evin də var, eşiyin də var və s. Oradan oğlanı dartırlar qırağa ki, oğluma nə olub, başqa bir qız taparam. Artıq fikirləşmirlər ki, kiminsə qızına artıq bahis olmuşuz və yaxud kiminsə oğlunu artıq sabah gözləri yolda uşaqlarına görə gözləri yolda olaraq bıraxacaqsınız. Və sözsüz ki, bunların psixoloji fəsadları çox böyükdür. Sonradan peşmançılıq olur. Belə hallarda rast gəlir ki, oğlanla qız sonradan peşman olurlar. Amma yenə də bir-birlərini qovuşa bilmirlər. Çünki niyə? Artıq böyülən arasında ara deyib. Artıq çoxlu nə layiq sözlər mi deyilib, yaxud addımlar mı atılıb, bir abırçılıqlar olur. Bunun üstündən artıq addımlayıb dala qayıda bilmirlər. Bu özü də bir psixoloji zərbədir. O ki, qaldı kiçik yaşında, 13-14 yaşında olan nikahlara. Əvvəla, bu harcısa qeyri-qanunidir, belə deyək. İkincisi də ki, bu kənd yerlərində bu qızı götürüb, bu qızın sonrası nə olacaq? Bunun bu həm inkişaf mərhələləri var. Yəni, düz dini baxımdan baxsaq, həddi-büluğ məsələsi var. Yəni, deyirlər ki, həddi-büluğa çatandan sonra qız artıq evlənə bilər, uşaq doğa bilər. Amma yenə də baxmalıyıq ki, hansı məkandan, hansı zamandan söhbət gedir. Çünki şəriət özü də zamana, məkana bağlanmalıdır. 13 yaşında qız var ki, bugünkü şəraitdə çox zəif, incə qızdır. 13 yaşında qız var ki, 16 yaşlı qıza oxşaya bilər. Bu daha çox cənub zonalarına yox, cənub ölkələrinə məxsus olan bir şeydir, Ərəb ölkələrinə və s. Azərbaycandakı bölgələrdə belə bir vəziyyət həmişə olmur. Və söhbətimizin əvvəlində toxunduğumuz mövzu ki var, institut ailəsi dağılıb. Burada artıq etibar azalır. Sabahları bu qızı incitsələr, ailələr, böyülər, qarşı durma zamanı bu övladları fikirləşib söhbət edəcəklər, yoxsa öz maraqlarını gedəcəklər ki, mən təhqir olundum və s. və ilaq. Çünki adı psixologiyanı götürsək, bu ailə psixologiyasını hətta sağlam ailələrdə, bugünləri biz atalarımızdan, analarımızdan sorursaq, onların da ailə həyatında o krizis dövrləri olub. Doğumdan sonraki krizis. Baxırsınız ki, ərlə arvadın arası biraz orada çətinləşir. İkinci uşaq doğulandan sonra 7-ci ildə, 10-ci ildə bu sözsüz ki, fərqlənir. Şərtdir ki, 7-ci ildə yaşayış ilində nəsə bir problem olsun. Yox, ola bilər bu 6-da olsun, ya da 8-də olsun. Sonra yenə də mərhələ uzanır. Harasa ondan sonra başlayır. Amma bütün bu krizislərdə xanımla, bəy
bir-birlərini başa düşməlidirlər. Başa olur ki, başa düşmürlər. Amma burada artıq onların atası, anası, böyükləri, əmləri, dayıları bunları barışdırmalıdırlar. Bu mehribançılıq get-gedə əfsuslar olsun, bizdə azalır. Burada haradasa, nə bilim, bu mən öz şəxsi fikrimdir ki, dini faktorlar da rol oynayır. Dini düzgün başa düşmürlər, dini düzgün tətbiq etmirlər. Bu boşanan ailələrin içində əfsuslar olsun, dindarlarımız da var. Yəni ki, namaz qılanlar da var, məscidə gedənlər də var və s. Din məsələsində toxundunuz. Təxminən 2 gün öncə media daha bir sarsıdıcı məlumat yayıldı. Belə ki, rayonlarımızın birində yeni yetimə təxminən 13-14 yaşda bir oğlan ailəsinə məktub yazaraq özünü öldürdü və hansısa peyğəmbərin yanına getdiyini yazdı. Eyni zamanda o orada qeyd edir ki, bacımın toyunu təxirə salmayın və oğlu olduğu halda onun adını İsmail peyğəmbərin adını qoymasını istədi. Ümumiyyətlə, necə düşünürsünüz? Bu cür yanlış təbliğat yeni yetmələri, gəncləri hara aparır və bunun qarşısını necə almaq olar? Deməli, qardaş, bir də deyək. Rastlaşdığım hallara istinadən, dini savadım var biraz, ona istinadən, oxuduğumuz kitablara və elmi məlumatlara istinadən, mən bu mövzunu dinlə bağlamaq istəməzdim. Məncə, burada dinin bir rolu yoxdur. Ola bilər, həmən insan dindar olaydı, ola bilər ki, dindar olmayaydı. Yəni, insanda cürbəcür psixoloji nöqsanlar ola bilər olsun. Və artıq o xəstə insandan asılıdır ki, hansı tərəfə meyl edib və nə cür məktub olacaq. Ola bilərdi ki, dini mövzu yazmasın, elmi bir mövzu yazsın, orada ki, mən filan planetlərə gedirəm, kosmonavt olmaq istəyirdim və s. və yalaq. Ola bilər ki, siz dediyiniz kimi dini mövzulara istinad eləsin. Yəni, bu artıq onun o xəstə xəyalına aid olan bir mövzudur. Yəni, bu cür. Burada mən dinlə bağlamazdım bunu. Amma sözsüz ki, mən öncəki mövzuda toxundum ki, dini təbliğat bizdə daha düzgün və elmi səmtdə olmalıdır. O, bəli. Teşekkür ederim.